Maske. Daha kesin bir gram. Şuranın yakınlaşın. Kesin hapsi bir gram. Siz de kesin beni. Kesin oradan kalk. Çek gram. Bir yerde durun çeşin. Kes gram. Al kalın. Kesin gram. Siz eşitmiyor siz de. Hayır. Kesin orada grafik. Kesin orada hoş geldin. Ya kesin orada. Kesin orada. Ben yaşındayım. Kesin de bak. Dedem yaşında değil. Polisti. Dedem değil. Polis polis verme tele ben sen. Karıştı mı dedi. Rahat çek. Gördünüz şimdi. Kesin orada grafikten informasyon alalım. Kesin orada grafikten. Kesin. Yola kes. Ama yol kesmeyin burada. Teşekkür ederim. Gördünüz. Kesin orada durun. Peşeden sana haberim var bak. Ben 102 dünyanın hansı ölçesinde 102'ye bilir yarımda seh vurulur. Hiçbir dünyada böyle şey yoktu. İndi deyirim siz de dinleyin. Veli siz de dinleyin indi. Hiçbir muhalifetçi de öyle. Azerbaycan Respublikası'nın vatandaşıyım. İlham Əliyev 2018 yılında mektuplarım, telegramım, Mehriban Hanım'a. Fuad Ələkçiyarovun 3 defa kabulunda olmuşam. Saymır administrasiyanı heç kimsə. Prezident heç kimsə saymır. Mehriban xanımı heç kimsə saymır. Hansı rayondan gəlmişsin? Aşırı rayonundan gəlmişəm. Hansı kəndindən? Xırdalandan gəlmişim, kətdən deyiləm. Xırdalandan. Heç kimsə saymır prezidenti. Heç kimsə saymır Azərbaycan Respublikasını. Niyə? Niyə saymırlar? Saymırlar da saysalar mən bu küçələrdə yollarda qalaram. Qalaram mən. Bir il yarımdır mən administrasiya, bir il yarımdır mən Daxil İşlər Nazirliyinin 102 xidmətinə səhv vururlar. Orada bütün xanımlar da mənə dərdimi bilir. Öz qanlı məzlini yaşaya bilmirəm. Nə qədər olar ictimai xuliqanlıq, nə qədər olar səsküy. Küçü dedi bir yerdə bax yığılıqla səsküy saymaq olmaz. Amma o binada, amma orada, gecə gündüz orada biyabırçılıqdır səsküy. İctimai yerdə ölməz ora, ha? Orada səsküy olar, küçədə olmaz. Sual verirəm siz media işçilərinə. Bəlkə səhv deyirəm mən. Heç bir qanun, heç kim bir müxalifətçi deyiləm. Həyatımda müxalifət nə olduğunu mən bilmirəm. Heç bir piyada, siyasət, heç bir şey. Ancaq şikayətimizə baxan yoxdur. Özünüzü təqdim edin. Adım Əsdirə Məmmədova. Bütün administrasiya bilir. Daxil İşlər Nazirliyi bilir. Baş prokurorluq bilir. Cinayət həddinə çıxdı. Bıçaqlı saldırı, hücum atmış qapma olub. Qapım qəzalı vəziyyətdə. Bir doya burada təkrar yenə də qapma hücumu oldu. Nə məqsəddə eləyirlər? Bilmirəm mən də. Məqsəbə də bilmirəm. Bu həddə çatıbdır. Ünvanı deyin, ünvanı deyin. Hanım ünvanı deyin. Hansı hukuka qorulmuş mən bu dilə? Hanım Xırdalanda hansı ünvanda? Kristal Abşerondayım. En biyabırçıyız. En çok Daxil İşlər Nazirində şahit Kristal Abşerondandır. Biyabırçının biyabırçısı. Ne nəviyyatsızlık, əxlaqsızlık, baş alıqda gedir o Kristal Abşeronda. Öz ictimai binada, bina evləri. Gəlin zəhmət olmasa, çəkilin, yol açın, keçin, keçin. Mən heç bir şey müharibətdən döyürəm. Vəssalam, vəssalam. Bu da vəziyyət bu, dərdimiz budur bizim, vəssalam. Keç qırağa xanım. Bir dəqiqə, bir dəqiqə. Konstitusiyanın 49-cu maddəsinə görə azad toplaşmaq, azad söz demək ixtiyarımız var. Amma gəldik bura heç nəyim, topumuz yox, tüfəngimiz yox. Biz nə edirik ki? Azad söz deyirik burada, imkan vermədilər. Musavatın yarıdan çoxun, din rəhbəriyi həbs edirlər. Bilmirik ki, haradadırlar onlar. Konstitusiyanı əməl edin. Əməl edin konstitusiyaya. Harada həbs olunub xanım? Özünüzü bir dənə təqdim edin. Gəl görək, çək görək. Hayır, bayram, hayır, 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 Bir dəqiq çap verir. Bir dəqiq çap verir. Ben yıxılmıram. Arkada sıxmayın da. Ben piyazat verim. Demeyin. Arkada itələmə. Gedin, gedin. Yola sal geçsin. Yola sal. Yola sal. Metroya, metroya. Metroya. Gel. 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 Gel.
normal apardın. Sen de tek sensin şunları. Sen de Rende hep solda. Su var kimde sen? Su var kimde sen? Kalın yol verin. Su varsa kimde sen versin de. Ha su kimde va? Bir adam birinde su yok. Müzik ne işlesin sen de? Yol verin de! Yol verin de! Yol verin de! Yol verin de! Hasta da o kişi, hasta da! Ha ne oldu? Oldu. Onda. Ne oldu? Abi gelme, da vurma da ona. Avara, dinliyse. Bakalım ne yapıyorsun? Arkadaş hasta diye var. Sıra kime? Sıra kime? Koşa! Yol içinde durmayın. Geçene verdim kızlar size. Yol içinde durmuyor. Gel. Boşa boşa geç. Geç orada sen. Geç. Geç boşa diyor. Ne Çek. Niye buradan gelirsiniz hanım? Hanım niye buradan gel? Şahit değilim ben ya. Hadi. Kesin. Niye? İkinci grupaya ben işlemi emeğin kadir değilim. Özür valideyim himayesinden de mehrum olmuş, evden temin olmuşum. Sağ olsun Cənab Prezidentimiz. Alkışlayıram da onu istəyirəm geleceğe onun davamçısı oğlu Cənab İlham Əliyev olsun. Ben bunu arzulayıram. Heydar Əliyev, Cənab Prezidentimizin Heydar Əliyev olsun. Və salam. Çıxıb salam. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, gəl, neşenin ağayın sen indirip Cənab Prezidentimiz. Artı iştirakçılarına çok provokatırlar. Ben kişiyim. Geçirdim, gördüm. Sanki sürücüde her azide ihtişat yapıyorlar. Ne sanatlardı? Prezidentimizin selamcamı, evlen temin olmanın selamcamı, bana evlen temin olmanın. Hadi gelin, koştuğun çekiyoruz, bakıyoruz. Günlerle değil, bize bakın. Bize de göster, bize de. Gelin, gelin, gelin. Adama ne istiyor? Gelin, gelin.